Bu gün günorta saatlarında azadlıq prospekti ilə Bakıxanov küçəsinin kəsişməsində Fövqəladə Hallar Naziri Kamarətin Heydarovun xidməti maşını qəzəyə düşüb. Hadisə zamanı Nazir Heydarov özü də avtomobildə olub. Avtoqəzədə iştirak edən digər maşının markası Maserati imiş. Bildirilir ki, mühafizəçilər dərhal naziri başqa bir maşını əyləşdirərək hadisə yerindən uzaqlaşdırıblar. Qısa zamanda nazirliyin avtomobili alovlanıb. Hadisənin hansı şəraitdə baş verməsi araşdırılır.